Herkese salamlar. DSS Company kanalına hoş geldiniz. bugün kesin derste dediğim kimi emulator ve telefonu koşup debug elemeyi yani programı telefonda veya emulatorda işletmeye göstereceğim. Bunun ne olduğunu göstereceğim. Demeli programımız budur. açılanda onsuz da biz burada başka bir action, başka bir Yəni e, belə deyək, kod yazmamışıq. Sadəcə bu ekran açılacaq bizə Hello World gələcək. Necədir? Bunu siz istəsəz öz Android telefonunuz varsa, onda da onu da e, kabellə qoşub e, debug eləyə bilərsiniz, yəni işlədə bilərsiniz. Və ya həm də telefonunuz Android değilsə də e, və ya telefonda eləmək istəmirsinizsə də bunu emulatorla da edə bilərsiniz. Emulatorun nə işə olduğunu göstərəcəm. bura gelirsiniz, tıklayırsınız burada Open AVD Manager var yani Android Virtual Device. Ee, buradan ne Burada Create e, Device var. Buna tıklayırsınız. Buradan istediğiniz ekran ölçüsüne uygun telefonu seçirsiniz. Google'un telefonlardı. Yani Android versiyaları var. Bunu seçip indirdikten sonra indirecek. Ben Bende indirilmiş bir dene var. Google'un e, Pixel 3 ən yani, telefonu var API 29-dur. Yəni Android 10 yani, Android 10 telefondur. Mən yani, bunda işləyəcəm. Siz oradan e, AVD Manager-dan e, virtual device-ı, yəni emulatoru endirdikdən sonra gəlib burada run düyməsi var. Buna basmağınız kifayətdir. Özü avtomatik olaraq e, emulatoru açacaq və proqramı işlədəcək. Ə, emulator kompüteri yoruduğuna görə biraz daha kompüterinizin ə, sürətini düşürəcək. Evdə emulator gec açılır ona görə mən videonu dayandırdım. Ə, gördünüz kimi emulator açıldı və birbaşa olaraq proqramı yükləndi, işlətdi. Gördünüz kimi ekrana Hello World yazısı gəldi. Siz bunu bu emulatorda da edə bilərsiniz, eyni şəkildə telefonunuzda da edə bilərsiniz və bu virtual bir telefon, yəni siz burada içində proqramlar da yükləyə bilərsiniz, başqa şeylər düşündə istifadə edə bilərsiniz. Eee, buradan təkrardan gəlib eee, proqrama girə bilərsiniz, yəni istəsaz yazdığınız proqramları, layihələri həmin bu emulatorlarda da işlədə bilərsiniz və telefonunuzda da işlədə bilərsiniz. Telefonda necə işlədəcəksiniz, onu göstərəcəm indi. emulatoru bağlayaq. Burdan e, kompüterə siz e, öz telefonunuzu kabel ilə qoşduğunuz zaman həmin bu menyuya bura telefonunuzun adı gələcək. E, Telefonumuzun adı nədirsə və ya modeli ilə də o gələcək bura. Siz onu buradan seçəcəksiz emulator yerinə. Burdan onu seçəcəksiz və o formunda rana basacaqsınız və e, bunun işləməyindən ötürü, yəni telefonunuzun işləməyindən ötürü 1 2 ayar e, etməlisiniz. O ayarlar da telefonda göstərəcək. Yəni telefonunuzun ayarlar bölməsinə gəlirsiniz. Telefonunuzda e, əgər proqramı işlətmək istəyirsinizsə, ana xəttə düşürsüz, telefon haqqında e, bölməsinə gəlirsiniz. Burdan yazılım məlumatları və yaxud da e, software informations və ya Azərbaycancada e, səhifələmisə proqram təminatı olmalıdır buna tıklayırsınız. Burdan yapım nömrəsi var. Azərbaycan dilində də bunu tapa bilərsiniz. Buna 7-8 dəfə tıklamanız lazımdır. Ondan sonra telefonunuzun parolunu daxil edəcəksiniz. Daxil etdikdən sonra gördünüz kimi məndə "Geliştirici seçənləri açıldı" deyir. Burdan çıxırıq. Ən altta gördüyünüz kimi yeni bir panel gəldi. Yeni ayar gəldi. E, buna tıklayırsınız. Və e, burdan, e, əkiləb aşağı düşürsüz. Burada USB xəta aykalması var, görəndinizsən. Bunu aktiv edirsiniz. Yəni e, bu e, ingiliscədə USB debugger, Azərbaycancada da yəni e, səhv etmirəmsə USB xəta düzəltməsi deyə gedir. Bunu aktiv etdikdən sonra artıq siz e, kompüterdə göstərdiyim kimi klayib e, emulator bölməsindən öz telefonunuzu seçib e, runa basa bilərsiz və bundan sonra proqram emulatorda yox sizin öz telefonunuzda açılacaq, telefonunuza yüklənəcək, bunu da görəcəksiniz. Bu dərslik bu qədər. Gələn dərsdə görüşmək üzrə.